Himnimizin səslənmə vaxtından xəbərsiz olan 2 dəqiqə 13 saniyə əvəzində 4 dəqiqə deyən onu mərsiyəyə bənzədən Tahir Kərimlinin bu fikri cəmiyyət arasında əməlli səsküyə və mübahisələrə səbəb oldu. Himnin vaxtının qısaldılması təklifi isə ən çox gənclər arasında hiddətə səbəb oldu. Mənim fikrimcə qısaldılmamalılar, çünki əvvəla hörmətsizlikdir. Çünki Əhməd Cavad vaxtı ikən sözləri yazıb, Üzeyir Əcbəyev də yəni bu sözlərə aid musiqini yazıb. Yəni bu opşi ümumi 4 dəqiqə çəkirsə, onun qısaltmağa ixtiyarları yoxdur. Yəni mənim fikrimcə düzgün deyil. Necə də var, elə də qalmalıdır. Əlbəttə ki, razı deyiləm. Çünki himni yazıblarsa vaxtında musiqisinə sözlərin müəyyən bir vaxtı nəzərdə tutulub, bu da hörmətsizlikdir ən azından mahnını yazan müəlliflərə. Tahir Kərimli anında cavab verən deputat həmkarı Fəzal İbrahimli bu cür məsələlərlə oynamaq olmaz dedi. Himlə bağlı burada düşüncələri gördüm. İndi, yorucu olduğu, uzun olduğu haqqında da fikir vardı. Himnin mahiyyəti dərk olunmalıdır. Himnin birinci hissəsində təqdimatdır. İkinci hissəsində keçilən yola nəzərdir. Üçüncü hissəsində arzu, xeyir, duadır. Dördüncü hissəsində isə ehtibatdır. Siz fikir verin. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın, şanlı vətəni, səndən ötürü qan tökməyə cümlə hazırıq, səndən ötürü can verməyə cümlə hazırıq. Üç rəngli bayrağınla məsud yaşa. Bu bir Azərbaycanın təqdimatıdır. Bu hansı ölkədir? Bu elə bir ölkədir ki, bu qan töküb əldə etmişik. Hazırıq bunu, bunda necə dəyişiklik etmək olar? İkinci hissədə minlərlə qan qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hələ bir qəhrəman oldu. Buna necə nail olmuşuq? Hər bir insan qəhrəman olub, bu bugünü yox, sabahı da və dünəni də əvəz eləyir. Bu yazılan vaxtında Mars soyqırımının qırğınları nəzərdə tutulmuş ki, minlərlə can qurban oldu. Bugünsə şəhidlərimizin də ruhu bura qovuşur. Üçüncü hissədə dünyada varmı elə bir himdə ki, millət, xalq canını qurban eləmək ifadəsini ortalığa qoysun? Ana, valideyn yalnız öz övladına canım qurban deyir. Arzu var, istək var. Ana deyir, səni xoşbəxt olasan. Burada da deyir, sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə min bir məhəbbət sinəmdə tutmuş qərar. Dördüncüdə isə bir etibar var, gəncliyə bir vəsiyyət var. Namusunu hifz etməyə, bayrağını yüksətməyə cümlə gənclər müştaqdır. Bunun harasını çıxartmaq, bir dəqiqə, bir an, bir saniyə ayaq üstə durmaq nə qədər yorucu görünür. Toxunmaq olmaz belə şeylərə, bunlarla oynamaq olmaz, adları dəyişmək olmaz. Millətin, dövlətin tarixi talihində müqəddəs bir möhür vurulub bunlara. Ona görə xahiş edirəm, bu məsələlərdən yan keçin, başqa məsələlərlə oynamaq olar.